Deməli, əziz Azərbaycan kişilərinə, əziz xalqıma günləri burada müraciəti var. Günləri Qarabağ əhalilərinə, şəhid ailələrinə və Qarabağ döyüşçülərinə buradan günləri Səryandan müraciətim var. Müraciətim bir Azərbaycan xanımın müdafiəsi içindir. Bir Azərbaycan şəhid qızının, şəhid xan qızının müraciətini eləyirəm. Bütün buradan Azərbaycanda nə qədər Azərbaycan kişiləri varsa, hamısına müraciət eləyirəm. Müraciətim nədir? Deməli, Mirşahin Ağayev. Deməli, hər şeyi qoydum qırağa. Bütün rəqabətlər qaldı qırağa. İndi bu günlər apardığım mübarizə şəhid qızına qarşı elədiyin bu şərəfsizlik, vicdansızlıq, əxlaqsızlıqdır. Bu günlər isə müraciət eləyirsən ki, Sevinc Osman qızına ki, sənin jurnalistika fəaliyyəti saxlamasın, səni lüt şəkillərini şantaj edəcəm, pornuxa kasetləri paylayacağım. Mirşahin Ağayev, diqqətlə qulaq as. Mən səni tanıdığım kimi tanıyıram, pis tanımıram. Sənin ləyaqətin şərəfin də tanıyıram, necə insansan. Mirşahin Ağayev, sənin evində bəyəm ailən yoxdur. Anın yoxdur, arvadın yoxdur, qızın yoxdur, bacın yoxdur. Bunlar yoxdur səndə. Öz ailəsinin, qadınının, bacısının, anasının, arvadının qeyrətin çəkən oğlan, qeyrəti olan oğlan, hansısa şəhid qızına, Azərbaycan xanımına qarşı belə mundar, cılız mübarizə aparmaz. Bu günləri demək olar ki, iqtidarla müxalifətin bu günləri mübarizəsi sonu gəlir bu qadınlarımıza, xanımlara, qadınlara zərbə. Deməli, bu günləri sərbəst rəqabət yoxdur Azərbaycanda. İqtidarla müxalifət arasında rəqabət yoxdur. Deməli, hansı insan rəqabət apararsa, iqtidarla haqq sözünü deyərsə, onun qadınları ilə, qızları ilə şantaj eləyərlər. Başqa-başqa, və Ramil Yusubov, Daxili İşlər Naziri, bəs Respublika prokuroru Zakir Qaralov, bəs Milli Təhlükəsizlik Xidməti, siz baxmırsınız açıq aşağı dövlət kanalından Mirşahin Ağayev hasta qadını şantaj eləmək istəyir. Şantaj yolu ilə bəs niyə cinayət işi qaldırmırsınız? Niyə bu qədər cinayət işi qaldırmırsınız? Bu nə sözdür? Sən şəhid qızına qarşı belə nəsə təxribat aparırsan, təbliğat aparırsan. Yaxşı, bu Ağayevlər, Mirşahin Ağayevin qohum ağrəbələri, bir Ağayev tapılmır ki, deyək ki, bu nə biabırçılıqdır. Mən burdan Mirşahin Ağayev sənin ailəyə qarşı hesab demirəm. Sənin ailənin də yoldaşın da hasta bir kişinin qızıdır. Hasta bir oğlanın bacısıdır. Neynəsin ki, o yazıq qadın səhər kimi bir şərəfə, şərəfsizə ərə gəlib. Adamın abrı həyası olar, kişilgi mənliyi olar. Haradadır səndə bu abrı? Bir də Ağayevlər tayfasında bir kişi çıxmadı sənin, şapalağa qoyar sənin qulağının dibinə ki, bu nə sözü danışsa. Qadınla mübarizə eləsin, mübarizə aparmaq olmaz. Adamın əqidəsi qeyrəti olar. O arvaddan, o qızdan, o bacıdan, o anadan Mirşahin Ağayev səndə də var. Sənin də anın, bacın, qızın, arvadın, uşağın var. Adamın qeyrəti olar. O Sevinc Osman qızı şəhid qızıdır. Onun atası sənin uğrunda, sənin balalarının uğrunda şəhid olub. Adamın vicdanı, əqidəsi olar Mirşahin Ağayev. Adamın həyası, abrı olar. Bu günlər Azərbaycan qadına atdığın o çamur sənin öz ailəyə də yapışa bilər. Abrın, hayın, kişilikin olsun. Elə biz ölməmişik, biz kişilər ölməmişik ki, sən hasta qadının əxlaqı ilə oynayarsan. Tərbiyəsiz, əxlaqsız, efirə səhər bıraxan Azərbaycan kanalı səhər verənlər şərəfsizlərdir ki, bu günlər sən ağzına gələn sözü danışırsan. Abırsızlıq, həyatsızlıq eləmiyor. Bəs durun. Bu milləti yığdız bura. Sağ olun. Nə qədər Azərbaycanda kişi varsa qalsın Mirşahin Ağayevin studiyasının bağlanmasına. Mirşahin Ağayevin o açlıq, o cındır real TV bağlanmalıdır. Xalqa mən müraciət edirəm. Bu qadından, bu qızdan hamımızın evimizdə anamız, bacımız var. Adamın abrı həyası olar Mirşahin Ağayev. Sənin evində o qadın qız var, zənən var. Mübarizə kişişmə aparmaq lazımdır. Qadınla mübarizə aparmazlar. Qadını şantaj eləməzlər. Adamın abrı həyası olar. Adamın qeyrəti namusu olar. Səhərlə düzgün demişdi o Milli Məclisdə Əliyev, Cəlal Əliyev. Doğrudan elə o dediklərinə layiqsa mən o dilimə gətirib sizə demirəm. Tərbiyəsiz, əxlaqsızın bir əxlaqsız. Adını da qoymuşsan Seyidəm. Seyid bu əxlaqda, bu tərbiyədə, bu qanacaqda olmaz. Seyidin alnı möhürə vurulan insan bu əxlaqda olmaz. Bu
Namussuzluq, qeyrətsizlik olmaz. Sənin ailələr səslənirəm, Müşahin Ağayev. Sənin ailəndəkilər sənə başa salsın ki, kişi-kişi ilə rəqabət aparar, mübarizə aparar. Belə qadınla mübarizə aparmazlar. Avrun hayırlı olsun, kişilikün olsun. Sağ olun.